Salam, hər vaxtınız xeyir olsun, hörmətli İnkişaf TV izləyiciləri. Hal-hazırda biz Naxçıvan şəhərindəyik. Naxçıvan şəhərində İlham Əliyev sarayı yaxınlığında yerləşən Şəhidlər Xiyabanındayıq. Naxçıvan Şəhidlər Xiyabanında hal-hazırda həmin Naxçıvan Şəhidlər Xiyabanından köprülər istirahət təqdim edirik. Allah bütün şəhidlərimizə və cəmi şəhidlərimizə rəhmət eləsin, qazilərimizin şəfasını versin deyirik. Görün Naxçıvan şəhidlərini. Öncə Azərbaycanın milli qəhrəmanı şəhidimiz Əliyev Əmraslan Rızaoğlu'nun qəbridir, Allah rəhmət eləsin. Bir də Azərbaycanın milli qəhrəmanı. Naxçıvan şəhidimiz Azərbaycanın milli qəhrəmanı Məmmədov İbrahim İsmailoğlu 1958-ci ilindən olub 94-cü ildə şəhid olub. Şəhidlərimiz, görüşürüz. Naxçıvan şəhidləri.